Ermənistan 1 aprel 28 iyun tarixində ehtiyatda olan hərbi qulluqçuları təlimə çağırır. Ümumilikdə 4799 nəfər təlimə cəlb olunacaq, onlardan 4353 nəfəri sıravi və kiçik rütbəli zabit, 144 nəfəri böyük rütbəli zabitdir. 302 nəfəri isə motoatıcı və rabitə korpusunun, o cümlədən kəşfiyyat, mühəndislik və raket artilleriya ixtisasları olan zabitlərdir. Bu təlimlər Ermənistanın Azərbaycanla müharibəyə hazırlığı fonunda təsadüfi deyil və ehtiyata çağırılan hərbçilərin mümkün təxribatlara cəlb olunacağı istisna edilməməlidir. Ötən ilin sentyabrında analoji ssenari baş vermişdi. Sərhəddə erməni təxribatından sonra ordumuzun cavab addımları nəticəsində məhv edilən hərbçilər arasında 25 günlük təlimə çağırılanlar da vardı. Misal üçün 40 yaşlı Andranik Antonyan. Yenidən eyni ssenarinin tətbiqi mümkündür. Birincisi, ehtiyatda olanların çağırışı ilə ordudakı canlı qüvvə çatışmazlığını aradan qaldırırlar. İkincisi, təxribat hücumlarında onlardan istifadə edəcəklər. Söhbət 5000-ə yaxın hərbçidən gedir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.